Ona görə Həzrət Əli Əleyhissalamın sözüdür. Ağılla, ədəblə yüksələr insan, bu qoşa qanadla hörmət taparsan. Deyir, bilik can quşuna qanaddır inan, ruhunu göylərə odur qaldıran. Elm oxu dünyada kamaldan ötürü, oxuma dövlətdən yamaldan ötürü. Elmin bayrağını qaldır göylərə, o ziyalları qaldırsın ən yüksəklərə. O bizi qaldırsın ən yüksəklərə. Yəni, ziyalı belə olmalıdır. Ziyalı, elədir ki, o, bir var ideal şəxsiyyət, bir də var şəxsiyyət. Ziyalı ideal şəxsiyyət olmalıdır. İnsanlar arasında qardaşlıq ideyasını yayan, öz şəxsi mənfəətini cəmiyyətin mənfəəti ilə bağlayan insanlara ideal şəxsiyyət deyilir. Ziyalı belə olmalıdır. Düşünən beyin, düşünən bir baş, həmişə gərəyimizdə, həyatın bütün sahələrində olduğu kimi. Nəsə, fikrinizə qüvvət olaraq belə başa düşdük ki, həm də ziyalılıq diplomların nə sayı ilə ölçülür, nə çoxluğu ilə, o tamam başqa bir dünyadır. Üzr istəyirəm, bir söz deyim də, bağışlayın. Bəli, bəli, buyurun, Əymən. Nadan kimə deyirlər? Nadan. Əgər nadan, nadanlığını bilmirsə, o nadandır. Əgər nadan, nadanlığını bilirsə, bilir ki, bu nadandır. O ağıllıdır. Əgər nadanlığını düzəldir, qaydaya düşürsə, o dahi olur. İnsan da gərək həmişə özünü o cürə formalaşdırsın. Yaxşı deyilmiş bir fikir var, bilmirəm kimin düşüncələrdir. Bunlar deyir, hamı nədən şikayət eləyir, yalnız ağıldan başqa. Yəni, heç kim eşitmirsiniz ki, ağıldan şikayət eləsin? Mən sizə bir şey deyim, elə Allah-u Teala ağlı hamıya bərabər paylayıbdır. Hamıya bərabər paylayıbdır. Heç kim demir ki, ay Allah, mənə ağıl ver. Hamı elə bilir ki, ağılı çoxdur, Firuz müəllim. Elə bilir, ağılı çoxdur. Amma hamı deyir ki, Allah, mənə bəxtimi ver, mənə ruzu ver, nə bilim, filan şey ver, filan şey ver. Yəni, o mənədə əslində. Düşüncə sərrastığı başqa şeydir. Ümumiyyətlə, dövrün tələbi istənilən sahələrdə bugün daha çox nəyədir? Bunu gəlin sizin fikirlərinizdə işləyək. Rövşən bəy, bax, Firuz müəllim, siz də qoşulun xarş edir söhbətdə. Siz də bir ümumiyyətlə, muğam faciəsi olaraq, bir xanəndə olaraq, bir vətəndaş olaraq, siz bir ziyalı olaraq. Bugün sizi daha çox nə düşündürür? Ən ümumiyyətlə, məsələ sizin üçün nədir? Nərmə müəllimin çox gözəl bir fikri var. Bir də bir söz fikri işlətdi mənim yanımda. Deyib, bizdə bəzi insanlar zənginləşdikcə mənəvi cəhətdən olduqca kasıblaşırlar. Yəni, bəzən elə bir hal məqam yetişir ki, insan insanın yanında tək qalır. Allah hər birimizi bu mənəvi kasıblıqdan da eyni zamanda uzaq eləsin deyirik. Bugünkü pedagoji fəaliyyətiniz var, mütəmadi olaraq auditoriyada olursunuz. Ümumiyyətlə, gənclərin vətənpərvərlik mövzusunda, ümumiyyətlə, marifləndirilməsi istiqamətində işlər bugün necə, hansı formada gedir? Qənaət bəxşdir mi? Çox gözəl, çox gözəl gedir. Məsələn, mən özüm də dərs deyəndə, yeri gələndə, müəllimin funksiyası tək dərsi tədris eləmək deyil. Həm də uşaqların tərbiyəsinə təsir edən müəyyən fikirlər demək lazımdır. Əlbəttə, bizim elə gənclərimiz var ki, indi şükür Allaha, bizim gənclər Amerikada, Avropada, nə bilim, Çində, Yaponiyada, hər yerdə oxuyurlar. Necə oxuyurlar bunlar? Hardan öyrənirlər bunu? Bir də bizim millətin o qədər qüdrətli milləti ki, bizdə, bu da mən bağlayıram təbii sərvətlərlə. Yəni, bizdə olan mikroelementlər o qədər çoxdur ki, yəqin mənə kimyasılar qulaq asır. Demək, 88 elementdən 81-i insan bədənindədir. Yəni, yaxşı atalarımızın bir fikir var. Deyirlər, usta yanında 50 saxla. Alim yanında dilli. Mən bilmirəm, nəyə görə deyiblər, amma biz bugün yaxşı mənada dilimizi saxlamaq niyyətində deyirik. Hələ sizə çox sağlarımız olacaq. Yox, çox gözəl deyirsiniz. Bir haşiyyə çıxım, yarı zarafat, yarı ciddi. Deyirlər, Rövşən bəy, tut qurusu ilə yar sevilməz, amma gözəl nəğmələrlə sevilə bilər. Niyə? Bilirsiniz, nəğmə insanın təfəkkürünə yol tapar. Onu sevindirir, əlbəttə sevindirir. Gözəl deyirsiniz, alim yanında dilini saxla, usta yanında əlini saxla. Elə bizim atalarımızın sözü. Yarın könlünə bir sığal çəksin, səhsiniz, buyurun. Thank you.
gülüş geldi nigarım bu gece. Pis nəzərdən uzaq ol çeşmi xumarım bu gece. Ya üzüm meylə qızarmış, mey etmiş üzü ağ. Meyi etmiş üzü al, ne məharət eləmiş sağey yarım bu gece. Açmamışam, tökülür qudsi qələmlər, nə ki varım bu gecə. Çırak ile seni ah gör ne zamandır. Sevirem seni san yandıran, bu kadar yandırma oduna gülüren ah. Tek seni sevmişem ileyim, kalanın otlara yüreğim gülüren ah. Sevdim seni.
Seni ah gönül ne zamandır sevinem seni sar yadına bu kadar yandırmadına ne gülülen tek seni sevmişim neyleyim kananı dokara yüreğim ne gülülen sevinem seni sar yadına bu kadar yandırmadına ne gülülen tek seni sevmişim neyleyim kananı Çox sağ olun. Vallahi min dəfə çox sağ olun. Necə şövqlü oxudunuz. Necə ilhamla Firuz müəllim. Çox sağ olun. Vallahi min dəfə sağ olun. Ayrıca bir zövq verdiniz bizə. Həyatın bütün sahələrdə dərin qatlarına vaqif olmaq, zamanənin hər bir gərdişinə varmaq yalnız bir qapıdan keçir. O qapının adı elmdir, bilikdir, insanın aldığı təhsildir. Hansı ki, bundan doğan insanın formalaşmış dünya görüşü var. İcazə verin, deyirəm bir söz sorun. Qoymaram, bilirəm nə soracaqsan. İstəmirəm biz o temaya qayıdaq. Səyyarə xanımı görmürəm. O demək deyil ki, Səyyarə xanım yoxdur. O var. Mən onu görmürəm. Necə bir quldur babam, xidmət üçün tanə gəlir. İnsan, əgər bədənini, nəfsini, ruhuna tabi edə bilirsə, o mələkdən də üstündür. İnsan öz nəfsinə tabi olursa, nəfsini özünə tanrı qəbul edirsə, Allah qəbul edirsə, o heyvanlandır. Qıflı bənd var, bir də hərbə zorba var. İzah edeyim mənə. O kimlərdir görüşəndə lal olur, suala bax. O nədir ki, baldan qabaq şan verir. Yanaq güldü ərfəsində al olur. Şiş toxunsa çöhrəsində xan olur. Sevgililər üçər üstə lal olur. Üzünə yayam, bir dəməyəm. Çal oxuyum bir də mənə Ömrək keçir, gün keçir Cavan olmaram bir də mənə Siz deyilsə, deyin bizə, hər hazırda sizi izləyənlərə Həyatın sizə verdiyi ən böyük sual nədir? Yəni, mənə bunu deyir, yəni, bu həyatı düşün Bunun anlamı nədir? Niçün gəlmişik bu dünyaya? Necə yaşamalıyıq? Yaşamı qurtarandan sonra, həyat bitəndən sonra nə olmalı? Gözünəm, qanımız, şöhrətimiz, şanımız Gözünəm, qanımız, şöhrətimiz, şanımız Hər bir dərdə dəvadına yanar Belə bizim könül dünyamız ayama Təşəkkür edirik. Belə yerdə xatırlayaq Səməd Vurğunun ana şeiri. Nəyib müəllim? Yaxşı olar. Mələklər mənim qulağıma düz pıçıldadı. Allah rəhmət eləsin Bəli. Səməd Vurğunu. Bəli. Bəlkə bir balabanın, balaban qardaşımız bir müşahidə eləsin. Deyir ki, deyir, bir incik dost kimi gileylənərək bu axşam dil açdı sinəmdə ürək. Bir incik dost kimi gileylənərək bu